Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Daşkəsən rayonunda selə düşən 23 yaşlı oğlan ölüb. Bugün axşam saatlarında Daşkəsənə yağan leysan yağışları nəticəsində rayonun Təzəkənd sakini 2000-ci il təvəllüdlü Orucov Elgün Məhərrəm oğlunu Əyri çaydan keçən sel aparıb. Qaratəpə kəndinin ərazisində mülki müdafiə qüvvələri tərəfindən cansız bədəni tapılan Elgün Orucov ailəsinə təhvil verilib. Hazırda rayon ərazisində qeyri-sabit hava şəraiti davam edir.